Medical Media təqdim edir. Güneş kimi sen, seni bakmak olmaz olmaz, senden uzak olmaz olmaz, sana dokunmak olmaz olmaz, sen güneş kimisin, sen benimsin. Axşamınız xeyir, hər vaxtınız xeyir. Əziz Space televiziyasının izləyiciləri, tamaşaçıları, Qaranın səsi verilişi efirdədir. Xoş gördük yanımızı. Bugün qonağım yoxdur. Bugünləri bir dostum yanımdadır. Nəzir, Nəzir Məmmədov. Xoş olsun, perküsiyonist dostumdur mənim. Daha öncəki verilişlərdən tanışsınız. Bugün niyə belə bir unplugged akustik performans göstərmək qərarına gəldi. Çoxdan da özüm səhnə almıram, çoxdan da oxumuram. Darıxmışdım əslində bir tərəfdən. Bir tərəfdən Nəzirlə çoxdan da ekspromt ifalar eləmirik. Belə qərara gəldik ki, bugünləri ekspromt ifalar eləyək. Elə səhər zəng eləmişəm Nəzirə ki, Nəzircan, gəlginən bugünləri
bir improvizə eləyə yerində. Mənim mahnılarımı improvizə eləyə, necə deyərlər. Çox sağ ol gəldiyin üçün, Nəzərcan. Xoş gördük. Necə hiss edirsən? Eşitmək xoşdur. Çox gözəl aura. Xoş olsun, canavarsan, canavarsan. Var olasan. Nəzərə dedim, heç nə gətirmə. Dedi, nə gətirim özümdən? Dedim, heç nə gətirmə ki, hər şey var. Bilmirəm, daha indi ürəyincədir yoxsa yox. Hər şey gözəldir, maşallah. Hə. Sən də hər şey gözəldir. Bugün akustik performans göstəririk. Akustik gitara və kaxon zərb alətində. Bu, əvvəl instrumentlar haqqında məlumat verim. Bu, akustik gitara, 12 simli akustik gitaradır. Standart akustik gitaradan səslənməsi ilə ciddi şəkildə fərqlənir. Artıq ifa eləyəndə bunu hiss eləməyə başlamışsınız deyə düşünürəm. Bu, daha çox xorus tərzliyə, eyni vaxtda iki gitarist çalırmış kimi bir ab-hava yaradır. Qoşulmasız ad haqqında çox danışmağa dəymir, düşünürəm ki, istəyirəm sən nə qədər imkan var. O, keçən dəfə pomidor yeşik dedik, verilişdə tələsik danışdıq. Mən istəyirəm, az da olsa bu haqda məlumat verəsən, az da olsa zərb alətləri haqqında məlumat verəsən. İndi bugün gətirməmiş olsan belə, biz bilirik, sən keçən dəfə iki dənəsini göstərdin bizə ki, sənin öz düzəltdiyin instrumentlərdir, alətlərdir. Əvvəla hər vaxtınız xeyir olsun. İşq olsun. Sənə də eşq olsun, maşallah, bayağı dediyim kimi gözəl bir aura. Maşallah günün olsun. Gözəl bir aura yaranır, gözəl bir səslənmə var. Burada sanki musiqisi təbə gəlir, ruha gəlir. Alətlər də ki, maşallah, elə sənin alətlərin... Azar-azar biraz qoymuşuq hərəsində. Gözəldir. Biraz qoymuşuq. Əslində, bugün barabandan istifadə eləməyəcək, dramsdan istifadə eləməyəcək, dekorativ durub burada. Amma yəni, köpün istəsə aradını damvulladmağa keçə bilərsən. Heç bir problem yox. Elə görürsəmi, bəs eləyir. Eynən. Çox vaxt aparmayayım, deyirəm. İkinci ifaya keçək. İnşallah, mütləq. Bizdə yavaş-yavaş artıq işçi qrupundan dinləyici qrupu formalaşmağa başlayır burada. Tez-tez gələ bilərsiniz, istədiyiniz vaxtı qoşula bilərsiniz. Birazdan çünki artıq ödənişli ola bilər, o oturacağınız yerlər, ona görə indidən hazır olun. Bu bəstəni, yorğunu mən babamın xatirəsini eləmişəm. Babam rəhmətə gedəndən sonra mən indiyə qədər, belə deyim də, ailəmdə itirdiyim insanlara görə ağlaya bilməmişəm. Ağlamamışam, ağlaya bilməmişəm, belə bir bariyerim var, bəlkə də bilmirəm, fikir altı, necə deyəli, şuur altı. Birinci dəfə bunu yazdım, yorğunu yazdım babam üçün, rekviyem olaraq və o rekviyemin, daha doğrusu rekviyem olaraq yazdım. Əsərin adı rekviyem deyil, yorğundur. Çünki rekviyem yazdığım əsər daima rekviyem yazmışam, onu daim rəhmətə gedəndə yazmışam. Hər dəfə də deyirəm bunu ki, mən ancaq rekviyem yazıram niyəsə, həmişə birini itirirəm, ona yazıram, birini itirirəm, ona yazıram. Bu, yorğunun üstündəki olan sözlər, yəni yorğunun axırıncı bəndi, illər sonra gözlərim gözünə baxıb güləndə, qəlbinin içində gizli-gizli sızlayacaqsan. Onda yenidən qayıdıb bir də ötən günlərə, mənsiz həyatını ağlayacaqsan. Bu sözləri mənim anam yazıb, babamın qəbrinin üstündədir, sinə daşının üstündədir. Mən istədim anamdan babama çata biləcək bir şey olsun. Mən vasitəçi olum arada. Yazdım və axırıncı bir bəndim çatmırdı deyə bilərəm. Fikir tamamlana bilmirdi. Hər şey yazmışdım, amma yekun nöqtəni qoya bilmirdim. Onun mamaya zəng elədim ki, halal elə. O da dedi ki, bala, sən özün olsun, mənim halalımsan, o da halalındır sənin, problem yox. Elə onun... Yəni, xatirəsi buradadır, yəni, necə deyələ, hekayəsi budur ki, babamın qəbrinin üstündən götürdüyüm sözlərdir. Eləncinə babama ithafən yazılıb, elə ifa edək, bütün itirdiyimiz insanlara, bütün itirdiyimiz yaxınlarımıza burdan biz yaxşıyıq, siz də yaxşı olun mesajı kimi çatdıraq. Heç vaxt yorulmayın. Uzaqdan
ölümün sesi gelir. Mense ona tere kaçmakta. Ulduzlar ay karanlık saçır. Men ele hey yalan danışmakta. Taptanmış bütün müqəddəslər ədalət. Ölümü sevən yazarda dinmədi, bitməz bu həsrət. Ot tutub yanacaq məsarda. Yorğunam yorğunluğumdan, kar oldum yalnızlığımdan. Lal oldum suskunluğumdan. Doymuşam haksızlığımdan. Yorğunam durgunluğumdan, kar oldum yalnızlığımdan. Lal oldum suskunluğumdan. Bezmişem haksızlığımdan. Çirkin vücudumda yuyundum sədaqətimdən. Ürənc yalanlarla doluysaq da təbəssümünlə. Yalanlar da belə öyrənib bəraətindən. Tək olmuş bütün kirkablar təkəbbüründə. Yorğun körpənim dönmək bilməyən gözyaşlarıyam. Cəsədsiz qanlı kəfənəm simasız başlaşıyam. Allah küsmüş dirilərə bezmiş ey fani insan. Mən qibləgahsız peyğəmbərlərin qarğışıyam. Çirkin vücudumda yoyundum sədaqətimdə. Bir mən saxta müqəddəslər tanrı sayar. İllər sonra gözlərim gözünə baxıb güləndə, qəlbinin içində gizli-gizli sızlayacaqsan. Onda yenidən qayıdıb bir də ötən günlərə. Mənsiz həyatına bil ki ağlayacaqsan. İllər sonra gözlərim gözünə baxıb güləndə, qəlbinin içində gizli-gizli sızlayacaqsan. Onda yenidən qayıdıb bir də ötən günlərə. Mənsiz həyatına Sana varsan, sana varsan. Bu qədər də, yəni bunun üçün məşq eləməyə ehtiyac var. Xeyr. Çal yerində eşidirsən, çalırsan deyə bax. Hazır musiqiçi belə olur. İndi özümdən danışmıram. Yəni mən özüm mahnımı ifa edirəm. Hazır musiqiçi belə olur. Mən adamla məşq eləməmişəm indiyə qədər. Heç vaxt. Yəni sən sadəcə olaraq hə də yerində göz qaş yerində baxırsan. O himcim də deyir, ay himcim nə yaxşı şeymiş. Ulduzda deyir. Yəni musiqiçi bir yerdə əgər ifa edirsə, fəaliyyət göstərirsə davamlı olaraq bir müddətdən sonra artıq belə deyim də qəliblər formalaşır, şablonlar formalaşır, şifahi şablonlar ki, o adamın artıq başqa işlərdə görəndə rahat şəkildə hə paslaşa bilirsən. Yes. Belə heç çox vaxt aparmaq istəmirəm. Bir dənə də oxuyaq deyirəm. İnşallah. Nə deyirsən? Getdik. Görək nə oxuyaq. Barıt oxulu, o yollar, o yollar. Səni bəs nə vaxt qaytarar, qaytarar. Səndən təsəlli bir zabit mundiri. Bir cüt ulduzlu, aylı pagonlar. Səndən təsəlli bir zabit mundiri.
bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonla. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeni bir savaştan, hay vermene Leytinant. Hay vermene Cenab-ı Leytinant, hay vermene Leytinant. Hoş müjdeni bir savaştan, hay vermene Leytinant. O gün gelecek, gem yeme, gem yeme. O vakt döneceğim ben sana, ben sana. Hele yad eldedir yurdumuz, yuvamız. Bitip tükenmeyip o kan davamız. Hele yad eldedir yurdumuz, yuvamız. Bitip tükenmeyip o kan davamız. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeni savaştan, hay vermene Leytinan. Savaş, son savaş, bitmeyip, bitmeyip. Kısas, son kısas, yetmeyip, yetmeyip. Sen gel yanındaki çattığın ocağın, odun henüz tesi, hele geçmeyip. Sen gel yanındaki çattığın ocağın, odun henüz tesi, hele geçmeyip. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeni bir savaştan, hay vermene Leytinan. Hay vermene Cenab-ı Leytinan, hay vermene. Bir savaştan, pay vermene Leytinan. İndi Unformal'dan, Azərbaycan metal ifaçılarından metalcore ifa edirdilər. Hətta Eurovision'un seçmə mərhələsinə də qatılmışdılar. Elnurla Samirin Eurovision'a getdiyi ildə Azərbaycanda seçmə mərhələdə deməli Unformal qrupu da var idi. Hansı ki eyni zamanda Sirat Körpüsü deyə bir film var. Akşın Fatih ilə Elşən Xəzərin, səhv eləmirəmsə, o dövrdə çəkdiyi bir film idi. Həmin filmdə Sirat Körpüsündə Sonsuz Yol adında bir mahnı var, onların ifasında olub. Çox maraqlı bir şeydir ki, meyxana ifaçılarının çəkdiyi filmdə metal ifaçıları bəst eləyiblər. Yəni, doğrudan o bir dövr var idi ki, Azərbaycanda hər şey bir-birinə girmişdi və çox maraqlı girmişdi bir-birinə. Hər şey çox maraqlı qarışmışdı bir-birinə. Elə o dövrdən olan bir, amma həmin filmə aidiyyatı olmayan bir
bəstədi, söz musiqisi Rüstəm Məmmədov, Məmmədova aiddir. Hal-hazırda özü Rusiyada yaşayır. Buradan salamlayıram Rüstəmi, Pux deyirlər ona. Cizgi filmi var idi. Winnie Pux. Oradakı Pux'un ləqəbiyindən Pux deyirlər ona. Buradan salamlayıram Rüstəmi, ateşli salamlayıram Rüstəmi, eşq olsun. Hətta bir dəfə də bunu ifa eləyəndən sonra mənə qayıtdı, dedi ki, çox uzun illərdən sonra qayıtdı, dedi ki, bunu bəlkə özün ifa eləyəsən başdan sonra. Dedim ki, çox istəyərəm, amma öz mahnılarımı hələ bitirməmişəm, bitirə bilmirəm. Bunun tarixçəsi necə olub bu mahnının? Mən onu elə Rüstəmin öz ifasında eşidəndən sonra ağlımda nə qalıb, necə qalıb o şəkildə də ifa eləmişəm. Biraz dəyişmişəm, flamenko elementləri filan qatmışam, biraz da ağırlaşdırmışam akustik ifasını. Hə, öz tərzimdə ümid varam ki, bəyənərlər. Suiqəst. Bu, narkotik alüdədən uzaq olmağa çağıran bir ictimai mesaj şəklində yazılmış bir əsərdir. Səni düşünmək, səni incitmək Amma həyatımın ilk səsi beynimdə Həyatından bezmiş insan ağlamaz 40 il yaşayan adam təbəssümünü Yarı yolda itirib Qəzəblənirəm, nəfəsi kəsilib Mən də güləcəm özünə Yoluma davam edərəm bugün mən Sən mən öldürərdim amma indi vaxtım yox Yorulmuşam bu tarix Beləcə də bitər Səni mən göldürərdim amma indi halım yox Gözümün rəngi axşam itər Sən bil ki mən Səni qınamıram, sən eyləndirirəm Səni qınamıram, sən ixlas edirəm Səni qınamıram, sən eyləndirirəm Yox Matem Gaz İlk suiqəz Matem Gaz İlk suiqəz Buna günah deyə bilərsən Amma ilk dəfə Şuurun azaddır Sən də biraz fikirləş Rica edirəm gözümün İçinə bax Sus Sözlər kömək etməz Sən mən öldürərdim amma İndi vaxtım yox Yorulmuşam bu tarix Eləcə də bitər Səni mən göldürərdim amma İndi halım yox Gözümün rəngi Axşam itər Sən bil ki mən Səni qınamıram, sən eyləndirirəm Səni qınamıram, sən ixlas edirəm Səni qınamıram, sən eyləndirirəm Yax Matəm Gəz Ölk suiqəz Matəm Bu gün 7 martdır. Qarşıdan 8 mart Beynəlxalq Qadınlar Günü gəlir. Bütün qadınlarımızı, bütün xanımlarımızı, analarımızı, bacılarımızı, qızlarımızı
Hamını 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm. Həmişə yanınızda sizi qoruyan, sizə dəstək verən, sizə köstək olmayan, dəstək olan həqiqətən bir çiyinə, həmişə elə bir çiyin olsun yanınızda, söykənə biləcəyiniz, arxalana biləcəyiniz bir kişi olsun yanınızda elənişinə, həmişə sizi qoruya bilən, sizin verdiyiniz qərarlarda sizə dəstək çıxa bilən. Sən mənim sinəmə bir dağ çəkmisən elə bir köksümdə. Od qalanıbdı, qəlbimdə dərdlər var dağdan bəllidir. Sırıq dağlar kimi sıralanıbdı. Sən mənim sinəmə bir dağ çəkmisən elə bir köksümdə. Od qalanıbdı, qəlbimdə dərdlər var dağdan bəllidir. Sıra dağlar kimi sıralanıbdı. Sən nə söyləsən, mən nə dinləsəm nə yarar fani dünyada. Mənə etdiklərin de kimə qalar ki, bu nə ağrıdır. Yoxsa gəldi ayrılıq, gözlərim aldadır. Hər nə söyləsən ya da mən nə dinləsəm nə yarar fani dünyada. Mənə etdiklərin de kimə qalar ki, bu nə ağrıdır. Artıq gəldi ayrılıq, get daha. Al sabahlarını, geri ver günahlarımı, götür apar. Hər nəyin varsa, gözüm görməsin, yoxsa xatirən qalar sən uzaqlara. Mən uzaq yalanlara məhkum olmuş dörd divar. Toz tufanlarını çoğun, boranlarını da apar. Günəş doğmadan gecə boz köynəyini geysin, qaranlıqlar çöksün yerə. Və də son sözüm sənə əlvida. Eləyəcəyim ifa haqqında danışım. Bu ifa 2015-ci ildə, bu əsər 2015-ci ildə yazılıb. Açığı heç bəyənmirəm özüm. Yəni mənim diskoqrafiyamda mənim üçün heç də belə deyim də üzgüldürən bir əsər deyil şəxsən mənim üçün. Həm yazı ağırlığına görə, həm bəstə ağırlığına görə çox da bəyənmirəm, alqışlamıram. Belə bir iki mahnım var. Amma nədənsə bilmirəm, yəni İnsan psixologiyası deməli belə çalışır da, bilmirəm. Bu, ən az üzərinə zəhmət qoyduğum əsərdir. Cəmi 4 saat yarım ərzində mahnının belə deyim, aranjmanı olmub. Aranjmana daxil olmaq şərti ilə səs yazmalar və Okaber də rap yazırdı paralel. Mən burada aranjman edirəm, Okaber o tərəfdə paralel rapini yazır, yəni sözlərini yazır. Yəni, belə bir proses gedib, şprot konserva filan beləcə, stol zat ancaq belə şeydir də, yəni studio ortamını bilirsən də necə olur. Yəni, çox ağır bir gün idi, heç planımda yox idi, çox təkid elədi. Bilmirəm, indi yaxşı ki, təkid elədi mi deyim, niyə təkid elədi mi deyim, bilmirəm. Amma yəni, əsər nəticə itibari ilə keyfiyyətli bir kontent topladı, keyfiyyətli bir şəkildə yayılıb insanlara, dinlənilir, sevilir. Qocalmısandan söhbət gedir, qocalmısan əsərindən. Mən mahnı deyə bilmirəm də öz işlərimə, əsər deyirəm. Amma o çox da əsər kimi dəyərləndirə bilmirəm, çünki aranjmanına da çox zəhmət qoya bilməyə vaxtım olmadı, qaça-qaça düşdü filan. Amma niyəsə yəni həmişə qaça-qaça düşən işlər çox əziyyət çəkdiyin işdən daha çox izlənmə yığır, daha çox dinlənilir, daha çox feedback verir, geri dönüş verir. Qocalmısan gəlir. Mən dəhşətə gəlmişəm. Ondan tutulub dilim sən ki, gənc qalmışdın yaddaşımda, 17 yaşında. Mən qocalırdım, sənsə cavan idin xəyalımda, uzun telli, ağ bədənli, incə belli. Mən dəhşətə gəlmişəm, ondan tutulub dilim sən ki, gənc qalmışdın yaddaşımda, 17 yaşında. Mən qocalırdım, sənsə cavan idin xəyalımda, uzun telli, ağ bədənli,
ince belli. Soyuyup sen deme ellerin, sen deme kocalıpmışsan sen de. Şehvete getirmir gözlerin, kocalmışsan kocalmışsan. Soyuyup sen deme ellerin, sen deme kocalıpmışsan sen de. Şehvete getirme gözlerin, kocalmışsan güzelim, kocalmışsan Bəhtər Requiem gəlir. Dayım üçün yazdığım Requiemdir. Dayım da öləndə ağlaya bilməmişəm. Yaxşı ki ağlaya bilmirəm. Heç də peşman deyiləm. Öləni də alıcan ağlamazdı. Düzdür. Öləni də alıcan niyə ağlayırsan? Canım qutarıb gedib də. Bəli. Yaşadığın yaşayıb, gördüyün görüb. Ölüb çıxıb gedib də. Düzdür qardaş. Hamımız da gedəcəyimiz yerimiz oradır. Bəli. Yaxşı olar ki öləni də alıcan. Onu xatırlaya biləcəyimiz, onu yad edə biləcəyimiz və onu hələ də ölməyibmiş kimi həyatda saxlaya bilən hər hansısa detallar olsun. Bu əsər ola, musiqi ola bilər, bu nə bilim, heykəl ola bilər, bu nə bilim, onun yazdığı hansısa bir şeir parçası ola bilər, hər şey ola bilər. Ən önəmlisi onun enerjisini daşısın. Bu Requiem mənim daimin enerjisini daşıyır. Dayım üçün yazmışam. Yenə də təkrar edirəm, dayıların da, babaların da, böyüklərimizin timsalında bütün itirdiyimiz doğmalarımız əzizlərimizə həsr olunsun. Hamını elə bu Requiemlə yad eləyək. Gözlərində təbəssümün od salıbdı bu qəlbimə, alnımdakı hər qırışım yenə tarix yazır. Ötən illərimdən dursa dünya, zaman sussa, təkcə biz var olsaq, heç kəs olmazsa indi bir də burada. Tufan qopsa görən dündürərmi üsyanımı, köklərindən keçərəm günahından duyulan səssizliyimi. Ocağından bularam aciz deyiləm bu payızdan doğulan yalnızlığımın əksinə. İllər boyu sirdaş olan gecəni sabahından soraram sənsizliyimi. Otağımdan qovaram bilsən nə qədər bu küləklərdə varam əsərəm keçirəm. Keçərəm günahından duyulan səssizliyimi. Ocağından bularam aciz deyiləm bu payızdan doğulan yalnızlığımın əksinə. İllər boyu sirdaş olan gecəni sabahından soraram sənsizliyimi. Otağından qovaram bilsən nə qədər bu küləklərdə varam məsələm. Keçərəm gözlərində var olsa, heç kəs olmasa. Nəzirin instrumental ansambli var, başqa bir instrumental ansambli də var, hansı ki Apşeron
Bir zəfər instrumental ansambldır. Hansı ki keçən dəfə burada Ramalla İskəndərli ilə bərabər buradan Ramalı da salamlayırıq. Eşq olsun. Bir Abşeron instrumental Malik Paşayev. Mahir Paşayev. Malik Paşayev. Bir də Malik Paşayevlə bərabər çalışdığı Abşeron instrumental ansambldır. Burada Malik bəy də salamlayırıq və ən qısa vaxtda sizi burada gözləyirik. Əslində hə bayaqları kulis arxasında biz söhbət elədik. Yəni ən qısa vaxtda biz sizi gözləyirik. Burdan yenə də təkrar edirəm. Elə eşitsin dinləyicilərimiz, izləyicilərimiz də eşitsin. Digər musiqiçilər də eşitsin. Burada təkrar-təkrar eyni musiqiçini görə bilərsiniz. Bu normal bir haldır. Yəni ölkədə 10 milyon adam var və 10 milyonun bəlli bir kəsimi musiqiçidir, düzdür? Ona görə də 365 gün həftədə 5 gün efirdəsənsə normaldır bu insanları tez-tez görmək. Önəmli olan onların tez-tez görülməyi deyil, hər dəfə görəndə yeni bir materialla görməkdir. Və Nəzir də belə insanlardan biri olduğu üçün biz onu Ramalı, məsəl üçün tez-tez görəcəyik. Ramal deyirəm, o biri Ramalı yadıma düşür. Burdan yenə də təkrar edirəm. Ramal Rəsul. Tural Bakovi, sizə müraciət edirəm. Tural, Ramala xəbər elə deyir, eşidənlər eşitməyənlərə eşitdirsin. Xəbər elə, gözləyirik burada, ansambl ilə gəlsin, öz qrupu ilə gəlsin. İstəyir heç qrupla gəlməsin, mən elə efir vasitəsilə bunu da qeyd eləmək istəyirəm ki, Ramal Rəsul bizim dəyərli sənətçi dostlarımızdan biridir. Həm xanəndədir, həm vokalistdir, həm aranjmançıdır. Hansı ki, ölkənin aranjmanlarının demək olar ki, 40-45% onun öhdəliyinə düşür, yəni onun əlinin altından keçir demək olar ki. Qaranın səsini izlədiniz. Mən Qara Dərviş və mənim çox yaxın dostum Nəzir Məmmədov, perkusiv instrumentlər ustası, ustadı. Bugün bizlə bərabər idi və bütün ifalarımız Xprompt Unplugged idi. Yəni, Unplugged sözün mənası qoşulmasız düzdür. Burada qoşulma var, amma akustik instrument, akustik alət hesab olunduğuna görə yenə də Unplugged hesab olunur. Qısa-qısa belənişinə hər verilişdə məlumatlar verəcəm sizə. Ekskluziv demirik, biz Xprompt deyirik. İfalar ekskluziv olmur, Xprompt olur. Yəni, gözlənilmədən, ani. Verilən qərarla heç kimin hazırlaşmadan icra elədiyi musiqi, ekspont musiqi hesab olunur. Belə, bir də təbrik eləyirəm 8 Mart qadınlar, beynəlxalq qadınlar münasibəti ilə bütün xanımlarımızı ürəkdən təbrik eləyirəm. Heç vaxt neyiniyim, necə eləyim deməyəsiz. Həmişə sizə dəstək olan bir çiyin olsun təkrar eləyirəm yanınızda. Nəzircan, sənin də əgər təbriklərin varsa qoşula bilərsən, sağ olaşıdır. Öncə təşəkkürlərim sana. Çox gözəl musiqilər. Mən də öz növbəmdə bütün xanımlarımızı, qızlarımızı, analarımızı, bacılarımızı, hər birisini təbrik edirəm bu gözəl Qadınlar Bayramı münasibəti ilə. Yaxşı ki, varsınız.
ateşim ol, kalp ateşim ol, ol sabahıma. Senden uzalmaz olmaz, sana tokunmaz olmaz olmaz. Sen güneş kimisin? Sana bakmak olmaz olmaz, senden uzak olmaz olmaz. Sana tokunmak olmaz olmaz, sen güneş kimisin? Sen benimsin. We'll be right back.